Mayın 7-sində Azər Tağıyevin sədirliyi ilə Bakı Apellyasiya Məhkəməsində Azərbaycan ordusuna dəstək məqsədi ilə 2020-ci ilin iyulun 14-də keçirilən aksiya zamanı yaranmış insident faktına əsasən həbs edilən şəxslərin cinayət işi üzrə ikinci qrupun məhkəmə prosesi davam edib. Ondan əvvəl vəsadətlər oldu vəkillər tərəfindən. Ünvan dəyişməsi ilə bağlı oldu. Keçən dəfə ifadəsindən imtina etmiş və o işgəncə nəticəsində ifadə verdiyim bildirmiş bir nəfərlə bağlı vəsadət verildi mənim vəkilim Neymət Kərimi tərəfindən ki, ekspertiziyə göndərilsin. İttiham tərəfi bunu razılaşmadı və məhkəmə təmin eləmədi həmin vəsadəti. Bir şahid ifadə verdi, çox belə gəliz bir bol haqqında da bir ifadə tərtib olunmuşdu. İmkin elədi təbii ki ifadəsindən, dedi mən belə ifadə verməmişəm. O ümumiyyətlə orada iştirak etmədiyini bildirdi və əsas onda dövlət çevrilişinə belə deyək, cəhdlə bağlı ifadə qəhrəmanlığa bilirsiniz ki, ilk dəfə həbs olunanda belə bir iddiam elan olmuşdu. Əsas o həmin dövrdə mən hesab edirəm ki alınmışdı, çünki orada ancaq Fuad Qəhrəmanlı mənə zəng elədi, dedi ki, get Asif Yusuf ilə görüş, nə bu belə eləməli məsələ girəndə hakimiyyəti götürəcəyik, bir də həlimizə belə şans düşməyəcək. Həm cəfən-cəfən ifadələr idi hamısı və o bildirdi ki, o belə bir ifadə verməyib, ifadəsindən imtina elədi. Digər şahidlər və zərər çəkənlərin iştirakı ilə məhkəmə növbəti 21 maya təyin olundu saat 10-da. Ümumiyyətlə neçə nəfər şahid qalıb? 5 nəfər şahid qalıb, 3 zərər çəkən. Zərər çəkən də Daxili İşlər Nazirliyi idi, Bakı Şəhər İcra Hakimiyyəti və Milli Məclisin nümayəndəsidir. Yəni zərər çəkən təşkilatların nümayəndəsi belədir. Növbəti məhkəmə prosesi mayın 21-i saat 10:30-a təyin olunub. Türkan Bəşir, Amerikanın səsi üçün.